Bazası sıfır olmayan, heç olmasa 40-60 bal arası toplaya bilən 9-cu sinifləri öz proqramımızla, qruplarımızla 40 baldan və yaxud 50 baldan 70-80 bala qədər qaldırmaq olar. Yəni sifətin dərəcələrini tanıyırsansa, yaxşı sözün çoxaltmada, azaltmada işlədə bilirsənsə, buyur gəl, mən bu proqramla, yəni biz NV Akademiya olaraq bu proqramla sizə öyrədə bilərik və siz 9 imtahanına daha rahat gedə bilərsiniz. 9-cu sinifin imtahanına daha rahat getməyiniz 10-cu sinifdə olduqca azadlıq deməkdir və 11-ci sinifdə artıq forsajla qəşəng bir şəkildə belə 180 ilə gedib Bakı Dövlətə qəbul olmaq deməkdir. Bala, nə istəyirsən bundan artıq? Bunu kim eləyər ilin günün bu vaxtı? Hə, dəyərli dostlar, bizim 9-cu siniflər üçün, hətta bura 8-lər də qoşula bilər, bazı toplamaq istəyən, yəni daha yaxşı təkmilləşmək istəyən 10-cu siniflər də qoşula bilərlər. Bu qruplarımıza, yəni 45 günlük bir qrup açırıq. Mart ayının 1-dən başlayırıq dərsləri inşallah. 45 gün üçün, yəni bu 45 gün, yəni ay yarım üçün 45 manat ödəyəcəksin. Yəni bir gün üçün 1 manat. Və sən sıfırdan başlayaraq tam proqramı bizlə keçəcəksən. Yəni bu bir fənn üçün olan ödənişdir, bunu deyim. Digər fənlərin də olması nəzərdə tutulur. Sıfırdan başlayaraq tam proqramı öyrənəcəksən. İnşallah, yəni imtahana qədər başdan, fonetikadan ta yəni mürəkkəb cümlə daxil hamısını öyrənəcək inşallah. Amma mən bunu sizə, yəni biz bunu sizə 9 səviyyəsində deyil, 10-11 səviyyəsində keçəcəyik. Yəni baxmayacağıq ki, bu 9 oldu da 9, elə qəşəng kəlləli 9-lar var. Qəşəng səni yetişdirək, bəlkə də gələcəyin 650 ballıq olacaqsan, bilmək olmaz. Ona görə bu proqramda bütün dil qaydalarını inşallah mənlə bərabər mənimsəyəcəksiniz. Mətnləri də Ayşə müəllimə sizin üçün qəşəng, mükəmməl mətnlər hazırlayır və həmin mətnləri işləyəcəksən. Mətn altında izah, mətn, izah bu şəkildə. Həm də mətni öyrənməyin yollarını qəşəng biləcəksən ki, artıq bu qaydada hazırlaşan bir uşaq 11-ci sinif mətnləri yeyəcək. Hətta biz sizə böyük ehtimal ki, 11 səviyyəli mətnlərə keçəcək. Yəni bizim o qorxumuz yoxdur ki, uşaq gəldi birə, qaçdı, getdi, canı sağ olsun, getsin də, nə olacaq ki? Belə. Yəni biz sizə üslublar da öyrədəcəyik ki, daha 10-cu sinifdə də bir daha hazırlığa getməyə ehtiyacı olmasın. Yəni büdcə baxımından xeyli qabağa düşəcəksiniz. Yəni bir də bir ətəyə pul xərcləməyəcəksiniz. Gedib gücü verəcəksiniz digər əsas lazım olan fənlərinizə. Bu qrupa qoşulmaq üçün 055 597 01 51-ə yazırsınız. İnşallah ayın martın 1-i, 2-si, yəni martın əvvəlində dərslərə başlayacağıq. Həftədə ən azından 2-3 dəfə canlı açılacaq. Bütün mövzuların izahına baxa biləcəksiniz. Həmçinin mətnlər də işləyəcəksiniz. Dərsləri Zoom şəklində keçəcəyik. Maraqlı sual-cavabla olduqca qəşəng bir dərs təşkil olunacaq. Hər birinizə uğurlar arzulayıram. Sağ olun, dərsdə görüşərik.